Yaşı Toyota Prius həftəsidir, özünüz də bilirsiniz. Burada nə aşırı eləmişik? Gəlib indi bu qardaş aporuların dəyişməyə. Bax, nakratkaların gəlib dəyişməyə. Aporular gör nə günlərdir. Heç yonmağa da yeri yoxdur. Yəni görün, da, gör nə günlərdir, özünüz də baxın. Pis günlərdir. O, bunu indi aporunu dəyişirik. Dəyişirik, ələt qalipərində dəyişirik. O, Prius həftəsindən istifadə edir. Amma ki, bu stupiçaları bunların əksəriyyət var. İki dənə maşınlı bir adamındır. İkisi də gətiribdir. İkisinin də stupiçaları səs eləyir. Hər ikisi. Sağda, solda. Bax, bu birisi Prius'da. Bax, görsün. Bax, bu da səs eləyir. İndi bunu da dəyişirik. Özünüz görün, baxın. Stupiçalarını dəyişəcək. Nə? Bax, stupiçanın dəyişməyində sizə deyir neçəyə. Bax, bir dənəsi 60 manat. Zəmanətdə özdə. Ha, sür. Nə qədər xarab olsa gətir qaytar. İkinci əl ehtiyat hissəsindən orijinal olduğuna görə. Bunları da yani özümüz yedib bir-bir seçib. İkinci əl ehtiyat hissəsindən yani mənim dostum Nizaminin ölxanasından bak bunları da götürürük. Bunları dəyişirik. Tam zəmanətlə. Gördünüz, dəyişilməyi də nədir? Dəyişilməyi də 20 manat əl haqqısıdır. Bunun özü 60 manat. Oldu 80 manat. Bir tərəfin dəyişilməsi 80 manat. Prius həftəsində bak bunları da sizə bak bu endirimlə edirik. Yaralana bilərsiniz. Diqqət sizə görə çox sağ olun. Prius'lar bu həftə aktiv olsunlar. Onlar üçün onlar qaçıtmasınlar bu endirimləri. Sonra belə olmayacaq, xəbəriniz olsun.